Korunmak. Deməli uşaqlar, keçən dəfə qaldığımız yerdən davam edirik. Qaldığımız yerdən davam edirik. Keçən dərsimizdə biz trigonometrik funksiyaların sadə təriflərini izah etdik. Qaldığımız yerdə əsas trigonometrik eyniliklər. Azərbaycanca bu şəkildə, bizim müfredatda bu şəkildə gedir. Deməli, müəyyən xüsusiyyətlər ki var, onları mən sizə indi izah edəcəm. İkinci dəfə dərsin sonunda izah elədik. Ona görə də bugün toplu şəkildə buna aid ev tapşırıqlarını verəcəm. Deməli, belə, keçən dəfə izah elədiyimiz kimi, belə deyək, bir dənə bunu. Aha, izah elədiyimiz kimi, tangens alfa, ümumiyyətlə, tangens alfa, mən löfənin kabelini bağlamamışam deyə. Rafael də gəldi. Tangens alfa bərabərdir ümumiyyətlə sinus bölünsün kosinusa. Düzdür mü? Tangens alfa bərabərdir sinus bölünsün kosinusa. Aha. Sinus bölü kosinusa. Kotangens alfa isə kosinus bölünsün sinusdur. Görsünüz də kosinus bölünsün sinusdur. Tangensi kotangensa vuranda 1 edir uşaqlar. Sinus kvadrat alfa üstə gəlsin kosinus kvadrat alfa 1 edir. Sekant alfa 1 bölü kosinustur. Kosekant alfa da 1 bölü sinustur. Biz bu misallarla bütün növbəti testdeki misalların, biz bu yani düsturlarla bütün misalların hamısının həllərini belə deyə də verəcək. Deməli, başlayalım uşaqlar. İndi dənə-dənə qaydalara baxın. Murad Mahmudzadə nəsə qoşulmadı hələ ki. İndi birazından yəqin ki, qoşurlar. Belə. Beşinci sual. Beşinci sualda ne deyirik uşaqlar? Beşinci sualda deyirik ki, sinus kvadrat x 1 minus kosinus kvadrat x'dir. Düzdür mü? Dördüncü sualı kesin dəfə soruşmuşdum. Dördüncü sualın həllini, bucaq anlayışını biraz sonra müəyyən xüsusiyyətlərdə özünüz alacaqsınız. 1 minus kosinus kvadrat x'dir. Bu da 1 minus kosinus x'dir. Bərabərdir indi yenidən. 1 minus kosinus kvadrat x'i necə yazırıq uşaqlar? 1 minus kosinus x. 1 plus kosinus x. Aşağıda da 1 minus kosinus x olduğuna görə. Bunlar gedirlər. Nə qalır uşaqlar cavabda? İşte gəlinsin. Kosinus x qalacaqdır. Var sual olan buyursun. Bütün yazılımlarını yazmağa ehtiyac yoxdur uşaqlar. Hamısını qeyd edirəm. Qeyd elədim daha doğrusu. Hamısını gələn dərsimizdə WhatsApp'da axşam bütün həllərini share eləyəcəm, paylaşacağım yani. Belə, Murad İsmailzadə problem yoxdur yəqin ki? Yoxdur, müəllim. Aha. Belə uşaqlar, 6-cı sualı, əslində 6-cı sualı həll eləmək üçün bir neçə variant var. 1 minus tangensi dəymirəm. Kotangensin yerinə 1 bölünsün, tangens x yazıram. 1 bölünsün tangens x yazacağım. İndi niyə bunu bu şəkildə 1 bölünsün? Çünki biz bilirik ki tangens sıfırın kotangens sol tərəfdə görürsünüz 1-ə bərabər. 1 bölünsün tangens yazacağım və sağ tərəfdə orta mərzi gətirirəm. Orta mərzi gətirəndə hətta biraz bu tərəfdən yazaq. Orta mərzi gətirəndə nə olur orta mərzi? Tangens x olur. Çarpaz vuranda olacaqdır nə? Tangens x minus 1 bərabərdir. Düzdür mü? Yuxarıda da 1 minus tangens x var idi. İndi bunlar gedəcəklər uşaqlar. Yerində nə qalacaq? Mənfi 1 qalacaq. A minus B ilə B minus A ixtisar gedəndə mənfi qalır axı. Və kəsri kəsirə böləndə ikinci kəsir yuxarı çevriləcəyinə görə tangens x nə oldu? Mənfi tangens x oldu. Buyurun uşaqlar. Zəhra, sual var mı? Xeyir, yoxdur. Asan dərsi. Sinan, problem. Röya. Eyvam, yox. Çok güzel. Rafael, ses gelir. WhatsApp'a bakabilmedim. Gelir, benim geldim. Aha, lap yaxşı. Meryem problem yoktur da, düzdür mü? Belə, növbəti misalımızı həll edirəm. Gəlin, bunu belə eləyəlim. Bundan sonrakilər səliqəli olması baxımından belə eləyəlim ki, dalbadal misalları yazmaq üçün bir imkanımız
uşaqlara oxunaqlıq baxımından şərait olaraq göstərilsin. 1 minus kosinus kvadrat x. Bax buranı. Sinus x-a dəymirəm. Baxın sinus x-a dəymirəm. 1 minus kosinus kvadrat x. Bizə nə verir uşaqlar? Bir bizə verir sinus kvadrat x. Düzdür? Bax görürsünüz. 1 minus kosinus kvadrat x bu bərabərlikdən bizə verir nə? Sinus kvadrat x sarı. Aşağıda da nə var? Sinus x var. Bərabərdir. Yuxarıdan sinus x-i çölə çıxardanda Elmira. Sinus x-i çölə çıxardanda ortada nə qalır? Metazensinde ne kalır? Bir üstü gelince sinus x kalır. Aşağıda da sinus x. Sinus x'ler getdiler. Ne kaldı aşağılar? 1 minus, 1 plus, kosinus, sinus x kaldı. Ben bunları bölüm ki, uşağlar misal edildi. Daha rahat bir şekilde yazab etsinler. Varsa olalım. Hamurat başlayın. Yani benim bilirim. Aha, işte. Hamurat sen evize gidebilirsen Ujey, tay, Ujey her şeyi bilirsen. Böyle, geldik 8. suala. 8. sualda bütün əvəzləmələri eləyəcəm inşallah. Sekantın yerine gördüğünüz gibi 1 bölü kosinus yazarım burada. 1 bölü kosinus yazarım. Murad Mahmudzadə geldi ilə biləm ki, tangensin yerine sinus x bölünsün kosinus x yazarım. Burada da 1 minus sinus x'a dəymirəm. Burada da kosinus x'a dəymirəm. Murad Mahmudzadə geldin mi sən? Bəli, mənim buradayım. Çok güzel. İndi uşaqlar diqqətlə fikir verin. Yəni çox vaxt getməsin deyə burada xırda bir şey, promo yazacağım. Baxın bunun ortak makrazı nədir mənim balalarım? Kosinus x'dir, düzdür mü? Bunun yuxarısı nədir? 1 üstə gəl sinus x-dir. Elə bir ki, bu 1 üstə gəl sinus x-i 1 minus sinus x-a vuracağım. Yəni nə olur? 1 minus sinus kvadrat x olur Sinan. Niyə? Çünki a üstə gəl b, a çıx b, a kvadrat minus b kvadratını verir. Düzdür yoxsa yox? Aha. Küsü. Və salam. Aşağıda da kosinus x-a dəyməyəcəm. Birdən sinus kvadratı çıxanda nə verirdi bizə? Birdən sinus kvadratı çıxanda. Burada kosinus kvadrat x. Kosinus kvadrat x-i verirdi. Bölünsün kosinus x, kosinus x. Burada da bildik ki kosinus kvadrat x ile kosinus x ile hamısı gedəcək. Nə qalacaq? 1 qalacaq. Var sual olan müəllim? Yoxdur. Çox gözəl. Bunların hamısına YouTube'da bir akşam paylaştıktan sonra yine bakarsınız. Şeklini de çekeceğim. Sekant nedir Murad İsmailzada? Bir bölünsün kosinus x'dir. Çok sabah doğrulandı. Kosekant nedir? Bir bölünsün sinus x'dir. Vurulsun. Bu da sinus x, kosinus x olduğu kimi kalacak. Ortak mahrez ne olur Ferdi Mehmetov bunları? Hele özler olacak. Düz değil mi ortak mahrez? Olacak ne? Sinus x, kosinus x. İndi yuxarı olacaq sinus x üstə gəlinsin nəyə? Kosinus x-a. Arxası davam edir olduğu kimi qalır. Sinus x, kosinus x. Getdilər. Nə qaldı uşaqlar? Sinus x üstə gəlinsin kosinus x qaldı. Save elədim uşaqlar bunu da. Var sual olan Zəhra nəzərlə baş üstün? Bəli. Fidan baş üstün mü evladım? Bəli, mənim başa düşdüm. Çox gözəl. Mənim dediklərimin hamısını işləyəcəm təzədən. Necə? İşlədiklərimi yenidən işləyəcəm. Baxarsın da, baxarsın. Problem yoxdur. Narahat olma. Yox, işləməyə ehtiyac yoxdur. Məryəm başladım mən. Bəli, mənim başa düşdüm. Çox gözəl, çox gözəl. Aha, pozdum uşaqlar, pozdum. Onsuz yazmışam hamısını mən sizə bunları atacağam. Mən yazmağınızdan o qədər yana deyiləm. Niyə görə? Çünki çox vaxt getməsin deyə. Çünki aslında mən bunları atıram onsuz da. Belə başladı uşaqlar. Növbəti misalımız. Növbəti misalımızda sekant nə idi uşaqlar? Sekant 1 bölünsün kosinus kvadrat x-dir. Düzdürmü mənim ballarım? Biz də bilirik ki, biri bir kəsirə böləndə kəsir tərsinə dəyişir.
Başlıyorsunuz mu? Biri bir kesre bölündü. Yani bir bölünsün, bir bölü kosinüs kvadrat. Bize verir neyi? Kosinüs kvadrat x. Üste gelensin sinüs kvadrat x. Kosinüs kvadrat üste gelensin sinüs kvadrat da bize ne verir? Biri verecektir. Buyurun evladım. Kimin sualı varsa versin. Ayırdım. Benim sözüm ne var? Buyurun evladım. Benim bu özellikte second yazdınız. Siz orada bir bölünsün kosinüs alfa kimi belirli bakın. Böyle belli yazımda. Bir bölü kosinüs yazımda. Yok benim siz kosinüs x kvadrat x yazdınız da. Bakın burada kvadrat var. Kvadrat ne olanda kvadratla koyarım. Kub ne olanda kubundan koyarım. O şekilde de. Anladım. Çok. Başlayın. Benim onda second... Sesiniz gelmiyor şey şu an Rıfay. Necə Rıfay? Ya deyirdim ki mənim şey second 2 second'ın kvadrat x yani onda cosinus kvadrat x olur da. Bəli, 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 bəli. Yəni məsələn burada qrafdan yazıram məsələn. 1 bölünsün məsələn secant məsələn üçün 5-ci dərəcədən x olsa əli. Onda 1 bölünsün kosinus 5-ci dərəcədən x olacaq. Anlata bildim. Yəni dərəcənin oraya funksiyanın tərifinə edə bir aidiyyəti yoxdur. Dərəcə olduğu kimi qalır. Bəli. Bir də davam eləyirəm. Biraz uzun uzadı bir misal olacaq amma biraz səbirli olsanız həll edəyəm inşallah. Sinus x. Sinus x. Tangensin yerinə nə yazıram? Sinus x bölünsün kosinus x yazıram. Sinus kubu uşaqlar belə yazaram. Burada elə altında yazıram. Sinus kvadrat x vurulsun sinus x kimi yazıram. Sinus x-i olduğu kimi saxlayıram. Sinus kvadrat x-in yerinə nə yazıram? 1 minus kosinus kvadrat x yazıram. Burada da 1 üstə gəl kosinus x olduğu kimi qalacaqdır. Baxın, bu biraz uzun misal olacaq. Hissəsi gözəyə gözəyə deyəcəm. Bax, heç bir şey eləmədim. Tangensin yerinə tərəfə görə sinus bölü kosinus yazdım. Sinus kubu saxladım. Sinus kvadrat vur sinus kvadrat vurulsun sinus x kimi yazdım. 1 plus kosinus x də olduğu kimi yazdım. İndi mənim ballarım. İndi burada bunu uzun uzadı gedəcək bu şəkildə yəqin ki. Burada sinus x olduğu kimi qalacaq. 1 minus kosinus kvadrat x nədir? A minus B. A plus B'dir. 1 plus kosinus x'dir. Aydın da yəqin ki. Yəni A minus B, A plus B'dir. Buranı ortaq mərkəzi gətirəndə yuxarını. Kosinus x'i. Kosinus x'i. Aslında bunun altında 1 var. Düzdür mü? Sizin bildiğiniz 1 var. Bu buraya vurulanda uşaqlar nə olacaqdır o zaman? Sinus x çölə çıxacaq. Nə qalacaq burada? Kosinus x çıxılsın 1. Çıxılsın 1. Vurulsun burada. Mötərəzəni yazmıram. Mötərəzən olsa görürsünüz ki burada nədir? 1 plus kosinus x'dir. Buraya aid sual olan var mı? Məncə burada biraz qarışıqlıq ola bilər. Baxın, bunun yuxarısı elə bilin ki kosinus x idi. Tamam mı? Bu yuxarıya vurulanda nə oldu? Kosinus x, əli. Vurulsun sinus x, çıxılsın sinus x. Tamam mı? Buradan sinus x'i çölə çıxardanda nə alındı burada? Kosinus x çıxılsın 1 alındı. Başlıyorsunuz, bak gördünüz indi buranın alınmasını. Buyurun, kimin sualı varsa buyursun. Kimin sualı varsa buyursun şagirdler. Var sualı olsun. Bəllim, orada 1 minus kosinus kvadratın x'in a plus a minus b a plus b. A plus b, a minus b kimi açtım bəli. Tamam. Siyo, indi biz burada mötərəzi yer olmadığına görə 1 plus kosinus x olduğunu bildik. Bunlar getdilər uşaqlar. Sinus x'lar getdilər uşaqlar. İndi kosinus x çıxılsın 1 ilə, 1 çıxılsın kosinus x'lar da getdilər. Amma nə qaldı orada? Mənfi qaldı. 4 çıxı 2-dən 2 çıxı 4-ü. Başı üzrə nə demək istəyirəm? Yəni, mənfi qaldı. Bərabərdir. Nə qaldı burada heç nə? Mənfi 1 bölü kosinus x. 1 bölü kosinus x. Təzdənlə qayıtdıq. Mənfi 1 bölü kosinus da nə deməkdir? Mənfi sekant x deməkdir. Biraz uzun misal olduğunun fərqindəyəm. Amma yenə də yəni mükəmməl bir izahat verdiyimi hiss edirəm. Bilirəm, alqışlamaq istəyirdiniz amma lazımdır. Sual olan var uşaqlar 11-ci suala aid.
Elmira başladın mı? Belli melim. Geldik. İndim. Secant'ın yerine burada ne yazarım uşaklar? 1 bölünsün cosinus x. Yani burada çasakatını uzun ben çekeyim. Mustafa aralarında menfi koyup cevaba gelirim. Aha. Böyle yukarıya demir Murat Mahmutzade. Cosinus x üstte gelsin 1. Aşağıda da secant'ın yerine 1 bölünsün cosinus x yazıram. Səhv etmirəmsə, səhv etdim. Çünkü bu mənə lazım olmayacaq. Çünkü o kadar uzun uzak. Böyle cosinus 1 bölünsün bu şekilde yazdım. Çıxılsın. Kosinus kvadrat x'a beraberdir. Arif İbrahim ile yani koşulabilmek gerek. Böyle. İndi uşaqlar ne diyeceğim? Ədədi kəsirə bölündə ne edir? Kəsir tersine çevrilerek yuxarı vurulur. Yani 1 bölü kosinus x yuxarı vurulanda ne olacaqdır? Kosinus kvadrat x üstə gəl kosinus x. Düzdür mü Xanmurad? Düzdür sana. Sılsın kosinus kvadratı da olduğu işimi kaldı. Baxın 1 bölü kosinus. Kosinus yukarı çıxdı. Kosinus kosinus avrandı. Kosinus kvadrat. Kosinus 1 avrandı. Kosinus. Sılsın kosinus kvadrat x. Bunlar getdiler. Ne kaldı uşaqlar burada? Kosinus x kaldı. Yani evin. Yani tabi evin de yoktu. Özümden deyirəm onu. Bu misalın da həlli bu şekilde oldu. Sol olan var mı? Meryem başladın mı? Murad İsmailzade. Verdim. Sinan problem. Sara Mehmetova problem. Röya problem. Başladım ben. Mükemmel. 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 Çok sevindim sizin kimi şahitleri olmama. Çünkü ben kimi müəllimin ancaq sizin kimi şahitleri var. Bunu necə eləyərəm Ömer Vəliyev? Bunu da belə eləyərəm, bərabərdir. Tam görsən mi? Tam görsənə bilmir. O zaman uşaqlar buranı save eləyərək pozuram və yuxarı qaldırıram save-ni. İndi tam görsənirdiniz, değil mi şagirdlər? 13-ü deyirsə, deməli. Bəli. İndi tam görsənirdə, düzdür mü? Görsənir, mən görsənir. Hə, 13-ə. İndi uşaqlar, əlbəttə ki, burada müxtəlif yollar var. Aslında kosinus 2 alfanın açılışını görəndə siz bunu biləcəksiniz ki, burada kosinus 2 alfadır, burada kosinus 2 alfadır və bir verir bizə. Amma bizə bu metodu nə ilə izah eləməyə çalışır? Bu metodu bizə göstərməyə çalışır ki, sadə açılımla, yəni əvəz etməklə bunu izah edək. Aha, kosinus kvadrat x. Çıxılsın. Sinus kvadrat x'in yerine 1 minus Murad Mahmudzadə 1 minus kosinus kvadrat x yazın. Aşağıya da demirəm. 2 kosinus kvadrat x çıxılsın 1. Bərabərdir. Mənfi mənfiyə deyəndə aydındır ki müsbət olacaq. Kosinus kosinus nə oldu? 2 kosinus kvadrat. 2 kosinus. Nə oldu? Çıxılsın 1. Aşağıda da 2 kosinus kvadrat x çıxılsın 1. Bərabər nəyə? 1-ə. 1-ə. Bu da bu şəkildə oldu. Devam edirəm. Eyni sual tipi, yəni bu da kosinus 2 alfanın açılışından gələndir. Eyni sual tipi uşaqlar bizə nəyə verəcək? 2 kosinus kvadratın yerinə nə yazaram? Siz istəsəniz sinusun da yerinə yaza bilərsiniz. 1 minus sinus kvadrat x minus 1. Aşağıya dəymirəm. 2 sinus kvadrat x minus 1 bərabərdir. Bunu uzadıram bir kəsir ətini belə. 2 çıxılsın 2 sinus kvadrat x minus 1. Bu da ne olacaqdır? 2 sinus kvadrat x minus 1 bərabərdir. 2'dən 1 çıxan ne edir uşaqlar? Universitet oxumağa gedəcəksiniz. 1 minus 2 sinus kvadrat x olur. 2 sinus kvadrat x minus 1. Aydın ki bir-birinin əksi olduğu için ne olacaqdır? Mənfidir. Aha. Sual yoxdursa son sualı izah etdikdən sonra devam edəcəm. Var sual olan?
Yoxdur. Çok güzel. Belə mənim balalarım, devam edirəm. Deməli bu sualda rəngi dəyişim. Aha. Buradan yuxarıdan 4-ü çıxardıram şöyle mənim balalarım. Qalır içəridə nə Sara? 1 minus sinus kvadrat x. Üstə gəlinsin kosinus kvadrat x. Aşağıda da ne olur? Kosinus kvadrat x olur. Heç nə yox 4-ü şöyle çıxartdım. Bərabərdir. Birdən sinus kvadrat çıxanda nə edir Murad İsmailzadə? Kosinus kvadrat x. Kvadrat uşaqlarsın. 4 kosinus kvadrat x. Üstə gəlinsin kosinus kvadrat x. Aşağıda da eləyir nə? Kosinus kvadrat x. 4 kosinus kvadrat x. Kosinus kvadrat x eləyir 5 kosinus kvadrat x. Bölünsün kosinus kvadrat x. Getdi. Nə qaldı Sara? 5 kalır. Save elədim. Sualı olan var mı bu səhifədəki suala aid? Buyura bilərsiniz. Var sual olan. Yoxdur. Yazmışam mən uşaqlar. Göndərəcəm mən sizə. Yəni o barədə narahatçılıq olmasın. Belə keçək növbəti xüsusiyyətimizə. Növbəti xüsusiyyətimiz bizə trigonometrik cədvəli öyrədəcək. Trigonometrik cədvəl ümumiyyətlə 0, 30, 45, 60, 90. Bunu mən panelə vuraram ki, qruplarda, WhatsApp qrupumuzda. Panelə vuraram, istifadə edərsiniz. Yəni, oradan belə deyək də götürmüş olarsınız. Yəni, cədvəli indi mən onu da əzbər bilirəm. Bəziləriniz də bəlkə də əzbər bilənləriniz var. Aha. Amma belə deyəlim, trigonometrik cədvəli əzbərləyəcəksiniz. Həm çevirmə düsturlarında, həm də bu misallarda sizə lazım olacaq. Yəni, müəllim, o məsələn üçün hardan gəldi dediyiniz zaman deyəcəm ki, cədvəldən gəlir. Sinus 30, başladıq. Sinus 30-un qiyməti nədir? 1 bölü 2. Cədvəl var da. 5. 60 nədir? Kök 400. Ortaq məxrəcə gətirirəm. Nə olur? 1 üstə gəlinsin. 2 kök 4. 3 olur. 2 əmsalı ilə. Yəni, hazır cədvəldir. Kosinus 45. Yəni, bu cədvəli mən sizə atacağım, əli. Kosinus 45 kök 2 bölü 2-dir. Kotangens 45 də nədir? 1-dir. Ortaq məxrəcə gətirəndə nə olur? Kök 2 çıxılsın. 2 bölünsün. 2 olacaq. Mən 7, 8, 9-u da burada izah eləyəcəm. Elə paralel şəkildə. Bu şəkildə eləyəcəksiniz. Tangens 45-də. Mənim 45-i haradan bildim? Pi bölü 4 keçmişdik də 184 45 idi. Bəli, bəli, bəli. Tangens 45-də 1 eləyir. Kotangens 45-də 1 eləyir. Sinus 30-da da nə eləyir? 2-də 1 eləyir. Bərabərdir. 2-ni də 2-də 1-ə böləndə Ömər nə eləyəcəkdir? 4 edəcəkdir. Sinus 60. Sinus 60 da bizə verir kök 3 bölü 2. Bölürəm. Tangens 30-u verir. Nə verir bizə? Kök 3 bölünsün 3 verir. Kök 3-lər gedər. Nə qalar? 3 bölünsün 2. 3 bölünsün 2. Sonra gəlirəm. Kotangens 60. İndi sinifdə olanda uşaqlar onlayn dərs olduğu üçün belə edirik. Sinifdə olanda cədvəli divarda var idi. Ora baxıb sırası eləyirdiniz. Kotangens 60 dənə verir bizə. Kök 3 bölünsün 3 verir Sara. Kosinus 60 da bizə nə verir? Kök 3 bölünsün 2 verir. Düzdür mü? Kosinus 30 da üzr istəyir. 30 bölünsün 2 verir. Tangens 45-də də bizə nə verəcəkdir? 1 verəcəkdir. Kök 3 kök 3-ə vuranda 3 eləyir. 3-lər 10-su da 3 ilə gedir. Nə qalacaqdır? 2-də 1 qalacaqdır. Buranda qeyd elədim. Yəni trigonometrik cədvəldir. Rafael başlıyorsunuz mu? Cədvəldir. Cədvələ baxıb orada yerinə qoyacaqsınız. 7, 8, 9-u izah elədim. Nə qaldı? 3, 4, 5, 6. Belə, davam edirəm. Davam edirəm. Murad Mahmudzadə, başa düşürsən, düzdürmü, qardaş? Bəlmə. Kimisə mikrofonunda bir problem var. Sinus 30, Rafay, sən də səhvləməmsə, eho səndən gəlir. Sinus 30 nə verir bizə? 2-də 1 verir. Kosinus 30 bizə nə verir? Kök 6, 3, 4, 3, 2 verir. Kotangens 30 da nə verir? Kök altında 3-ü verəcəkdir. Bərabərdir.
Ne verecek şalar bura bize? 1 minus kök altta 3 bölünsün. Orta mərzi 2 olduğuna göre eşi neyle məxrəzi atıram? Yani orta məxrəzi toplayıp çıxmaq da. Bu şekilde 1 çıxsın, 2, 1 çıxsın kök 3 bölünsün. 2 kök 3 olacaqdır. Devam edirəm. 4-cü sual. Kosinus 45 bize neyi verir? Kök 2 bölünsün 2. Sinus 45 kök 2 bölünsün 2 verir. Kotangens 60 da artık ne məxrəzi de olmasının önemi yoktur. Çünkü çıxanda verəcəkdir, 0 verəcəkdir. Bu şekilde olacak. Sonra sinus 60 eline verirdi bize. Kök 6 3 bölünsün 2'ni verir. Kosinus 30 kök 6